Biz Şuşanın işğal tarixindən danışacağıq. Bu gün Şuşa azad olunsa da, keçdiyi keşməkeşli tarixi unutmuruq. O dövrdə uzun müddət mühasirədə qalan Şuşa sonunda işğal olundu və şəhərin işğalı digər ərazilərimizi də itirdik bununla. Bu məsələni 1-ci Qarabağ müharibəsində Şuşada döyüşən, bugün isə ehtiyatda olan general-mayor Elbrus Orucovla birlikdə müzakirə edəcəyik. Xoş gördük Elbrus müəllim. Elbrus müəllim, istəyirdim 32 il əvvələ dönək. O dövrdə yenicə müstəqilliyini qazanan Azərbaycan, amma müstəqil ola bilməyən bir ölkə müharibə ilə qarşı-qarşıya qaldı və o dövrdə həm də Şuşanın işğalı digər ərazilərimizin işğalına da zəmin yaratdı. Nə baş verdi? Özür dilerim, hemen o 32 ilə keçsə, bu kadrlara baxanda biz heç vaxtı dəqiqə saatlarla unutmamışıq o zamanı. Unutmamışıq nəyə görə? Onun üçün bizim qonşular istifadə elədilər ki, Azərbaycanda siyasi məsələsə çox ağır idi o SSR dağılandan sonra. Ordumuz yox idi, ordunu yaradmağa imkan yaradmamışdılar, imkan verməmişdilər. O vaxtı istifadə elədilər, həm də bizim Qarabağda olan kətlərimizi, ondan sonra şəhərlərimizi həm işqal edədilər, həm də dəyişi cəhətlərindən bizim azərbaycanlarımızı Xocalı faciləsində, Malbəyli, Quşçılar, Xəlfəli, Çarcaxan kəndimizi yandıra-yandıra ermənilər bizi subut elədilər ki, Azərbaycanlı heç vaxtı Qarabağa nə qayıtmayacaq, nə də yaşamayacaq o vaxtı. Ancaq mən sizə xatırlamaq istəyirəm ki, biz 92-ci ildə aprel ayında Müdafiə Naziri mənə podpolkovnik Orucova çağıranda yanına ki, Rəhim Qaziyev mənə tapşırıq qoydu ki, orada həm Şuşa rayonda, Laçın rayonda, Qubatla, Vənzagilan rayonda çox könüllü dəstələr var və o dəstələri birləşdirmək üçün onlardan bir dənə hərbi hissə, 704 moto atıcı briqada yaratmaq üçün mənə əmr verdi və tapşırıq qoydu ki, mən təcilim çıxmalıyam həm Şuşaya, Laçına, orada bu fəaliyyəti göstərməliyəm. Təhsilə gedməyəm mənası yox idi. Məsləhət gördü ki, Sumqayıt və Abşeron rayonunda könüllü dəstələr yaranır və onlardan da seçib özümlə könüllü uşaqları aparmağa məqsəd gördülər. Və ayın 16-dan başlamış, 23-nə qədər, aprelin ayın 23-nə qədər bu Xırdalanda, Ceyranbatdan, Noxanı kətlərdən, Bakıdan özündən, Sumqayıtdan 120 nəfər mən seçmək uşaqları seçdim. Hansı ki, həqiqətən də döyüşəmlər özün rəy yandırdılar. Və imkan dərədə onları silahlandırmaq məqsədimiz, silahımız yox, müdafiə nazirliyi yox, qərargahımız yox, baş qərargahı vəb şey yaradmamışdı. Hətta mən sizə xahiş edirəm ki, bundan da qeyd eləmək lazımdır ki, baxmayaraq ki, Ali Sovetin 9 oktyabr 1991-ci ildə qərar qabulləmişdir ki, Azərbaycan ordusu yaransın. Ancaq o vaxtdan aprel döyüşü, aprelə qədər, 1992-ci ilə qədər bizim baş qərargahımız yaranmamışdı. Heç kim təyin olunmamışdı. Yəni sənəddə yaradılmışdı, amma sənəddə yaradılmışdı. Ancaq bir dənə baş qərargah rəisi təyin eləsin ki, o, siz bilirsiniz ki, baş qərargah o mütləq ordu ilə yaranmaq məsələ ilə məşğuldur. Müdafiə nazirlər o vaxtı 4-cü müdafiə naziri olmuşdur. Rəhim Qaziyev gələndə, Rəhim Qaziyev 4-cü müdafiə naziri idi. Və 4-cü müdafiə naziri gələndə bir dənə ona bina verdilər Salyanski kazarmada. O da ehtiyatda olan zabitləri, biz də hamımız Rusiyadan gəlmişdik. Mən də o vaxtı Pridnestrovyada qulluq elərdim. Podpolkovnik Şapski alay komandirin mavini idi. Və buradan mənim qardaşlarım, bacılarım məktub yazırdılar ki, Azərbaycanda vəziyyət çox gərgindir. İmkan dərədə sən də bir zabit kimi akademiya qutarmışsan, özdə Bronitanko akademiya o vaxtımda çox çətin idi qabulləməyə. Hətta mən deyim ki, ümumiyyətlə neçə ildə cəmi-cümi 3 Azərbaycanlıları ora qabulləmişdilər. Və mən qaydandan sonra bura gəldim, mənə o tapşırıq verəndə 120 nəfərlə 85 dənə əlimizdə olan avtomatlarla biz yola düşdük. Və gəldi həmən o rayonlara tanış olmaqla. Desək olar ki, 25-in gecələrlə daşaltı yolu keçməyə qeyri-mümkün idi.
ancaq gecələrlə işıqsız. Artıq mühasirədə idi. Hamısı Şuşa o tam şəkildə mühasirədədir. Əgər bugünkü gündə biz gedib o Şuşadan baxsaq, Şuşanın qabağında o Xankəndiyə baxanda Xəlfəli kəndimiz, Qaybalı kəndimiz, Şuşa kəndimiz, Daşaltı, Çınaq, Çınaqçı hamısı tam şəkildə işğal olunmuşdu və yandırmışdılar. Bir dənə cəmi-cümi Şuşa qalmışdı. Şuşanın da Şuşa özü bir rayon kimi. Rayonun 2-3 dənə kəndi qalmışdı. Şırlan kəndidir, bir də Əyəquluq kəndi. Xocalı rayonun dağ istiqamətlərdə bir dənə Çosalar kəndi qalmışdı. O Çosalar kəndi Xocalı rayonun kəndi idi. Xocalı işğal olandan sonra bu kənd qalmışdı dağların arasında və onları da lazım idi nəticəmdə cəlb eləməyə, müdafiə eləmək üçün. Çünki ermənilər tam şəkildə yavaş-yavaş Şuşa yaxınlaşıb Şuşanı mühasirəyə götürmək məqsədləri var idi. Hətta indi uşa bizim arxiv sənədlərimiz də var ki, Şuşanı işğal eləmək üçün onlar elə bir ki, dağlarda toy, yadızadır da belə dağlarda toy planı mart ayında. Bələ, elə bir əməliyyat var idi. Əməliyyat var idi. Ondan sonra plan təsdiq olunmuşdu. Və hətta mən sizə deyim ki, onlar nədən istifadə elədilər? Mən bir komendant kimi kəşfiyyata gedib, kəşfiyyatın məlumatı alandan sonra mən Müdafiə Nazirinə məruz elədim. Ayın 5-i mayda ki, ermənilər tam şəkildə hücumə hazırlıq vəziyyətdədirlər. O da mən arxayın elədi ki, Rəhim Qazi dedi ki, ehtiyatlı ol. Ona görə ki, Tigiranda üç tərəfli danışıqlar olmalıdır. Onların prezidenti də orada olacaq, rəhbərimiz olacaq, İranın prezidenti. Bir də prezidentin səlahiyyətini icra eləyən Yaqub Mamedov da oraya gedəcək. Ancaq buna baxmayaraq, biz başladıq o Şuşada olan ətrafda. Hətta mən deyim ki, Çosalardan bir 30 kilometrdən Şuşadan sonra Qaracəv kəndimiz də var. O Qaracəv kəndi bugünkü heç kim yada salmır. Ancaq orada da əhali yaşayırdı. Onlara da lazım idi bunlar baxmağa. Ayın təxminən 6-7-sinə keçən gecə Tofiq Oğuzun dəstəsindən, Allah qəni-qəni rəhmət eləsin, o birinci bizdə tavuk komandiri Tofiq Oğuz rəhmətə gedən Tarçıxın qabağında o səhər-səhər saat 5-də döyüşdə rəhmətə getdi tabur komandiri. Şəhid oldu yəni. Əvvəlin onun dəstəsindən kəşfiyyat tağımı Qurban adında belə əskəri mən göndərmişdim qabağa. Xankəndinin arxasına çıxmışlar. Onlar məlumat verdilər ki, mənə ki, komandir kolonla ermənilər Malbeylin, quşçuların tərəfindən bizi elə bir ki, mühasirə almaq üçün Şuşanı nəbilər və zarəslı tərəfə hərəkət edirlər. Bu da ayın elə bir ki, 6-sından 7-sinə keçən gecə. Yenə də mən məruz elədim. Kimə məruz eləsin? Nəyimiz var idi ki, o vaxtı bizə kömək eləsinlər? Hətta Laçın rayonun alay komandiri Arif Paşayevdən də mən zəngləşdim ki, vəziyyət çox ağırdır. İmkan dərədə siz də Ermənistanla sərhətin möhkəmləndirin ki, hücum başlaya bilər. 7-sindən 8-də keçən gecə saat 2:45-də birinci, mən deyim ki, kütləvi atəş başladı. Özdə onlar elə atəşə başlamışlar ki, 366-cı motor atıcı alayın artilleriya divizyonunun 122 mm və hətta qrat, o bizdə BM-21 qratdan 6 nəfər elə qoymuşlar ki, onlar biz onları görürdük, ancaq çatdıra bilmirdik. Nə bizim imkanımız yox idi, toplarımız yox idi, nə də minomet çatdıra bilmirdik. 2 dənə tankımız var idi, hansı ki, Albert Aragunovun tankı idi, rəhmətli milli qəhrəmanımız Albertdir. O da Xankəndidən gələn yolu saxlamışdı. Bir dənə də tankımızı biz Daşaltı yoluna qoymuşduq ki, çıxıb o Daşaltı yolundan bizim Laçın yolumuzu bağlamasını, üçüncü də tankımızı qoymuşduq bala böyük kirsin üstü qəmətinə ki, onlar turş sudan istifadə eləyib bizim yolumuzu bağlamasınlar. Və hətta bu döyüşlərdə gözümüzün görə-görə ermənilər, mən deyim ki, mən bir zabit kimi deyim ki, planı elə qurmuşdular ki, həqiqətən də biz orada belə qorxaqlıq göstərsəydik, ondan sonra bizim aramızda bu çaşbaş olsaydı, onlar səhərə yaxın tam şəkildə bizi mühasirə alıb, həm kətlərimizi, həm Şuşanın şəhəri oradan heç kim salama çıxa bilməz idi.